Yaponiyada yerləşən Sakanaal ilk dəfə olaraq elmi kəşflər üçün süni intellektlə işləyən alim sistemi hazırlayıb. İlk süni intellekt alimi Forrester Laboratories, Oxford Universiteti və digər müxtəlif universitetlərlə əməkdaşlığa hazırlanıb. Qeyd olunub ki, icad edilən süni intellekt elmi kəşflərdə və tədqiqatlarda istifadə ediləcək. Süni intellekt alimi sistemi mövcud tədqiqatları araşdıra, yeni tədqiqat ideyaları təqdim edə və tədqiqat üçün kod yaza bilər. Həmçinin sistem tədqiqatın nəticələrini ümumiləşdirə və əldə olunan nəticələri elmi məqalə kimi təqdim edə bilər. Sistem süni intellektin yaratdığı məqalələri insan kimi dəqiqliklə qiymətləndirə və alimlərin yaratdığı elmi ictimaiyyət mühitini təqlid edə bilər.